Ermənilərin mövqeyi ilə bağlı danışmaq istəyərdim. Söhbət Qafan aeroportundan gedir. İndi bu təzə bir hadisədir demək olar. Çünki Paşinyan gəldi və qeyd elədi ki, müntəzəm reyslər həyata keçiriləcək İrəvandan Qafana və s. Sonra belə bir məlumat çıxdı ki, hər dəfə təyyarələr enəndə həmin aeroporta azərbaycanlılar sanki atəş açırlarmış kimi bir təəssürat yaratmağa və yeni bir iddia ilə çıxış eləməyə başlayıblar. Azərbaycan da haqlı bir mövqe sərgiləməlidir məncə ki, bəs bu aeroportun düz Azərbaycan sərhətində olması, sərhəddə çox yaxın olması təhlükəli bir məqamdır. Hətta o aeroportun hərbi təyinatlı istifadə edilə biləcəyi də ehtimal oluna bilər. Bu baxımdan biz sizinlə efirdə başlamamışdan qabaq biraz söhbət etdik və gördüm ki, fərqli maraqlı yanaşmalarınız var. Bunu eşitmək istəyərdik hazırda. Aeroport məsələsi, Qafan aeroportu məsələsi. Yeni bir həmlədir, yeni bir təzyiq vasitəsidir. Əslində, yəni aeroportun quruluculuq işləri, yenilənməsi filan, bilirsiniz, bu uzun çəkən bir prosesdir. Bu, yəni, Paşinyanın oraya gəlməsi, məsələnin beynəlxalq gündəmə gəlməsi, Azərbaycanın bu prosesləri gündəmə gətirməsi ilə şeydir. Əslində, mən düşünürəm ki, daha doğru olardı ki, biz bu hazırlıq işləri filan aparlanda biz prosesi o, nə tər ki, o metal kombinəti ilə bağlı reaksiya göstərmişdi. Bəlkə bizim bu reaksiyamız əslində müəyyən mənədə zamanlama baxımından da gecikmiş bir reaksiyadır. Çünki orada inşaat işləri gedəndə bunun hansı məsələ ilə olduğu bəlli idi. Biz o zaman o refleksimizi orada prosesləri dayandırmaq üçün və ya gecikdirmək üçün istifadə eləyə bilərdi. Mən düşünürəm, indi gündəmə gəlməsi siyasi və taktiki baxımdan əslində biraz gecikmiş reaksiyadır. Bu bir. Bəs biz buna niyə reaksiya göstərik? Bunun bizim üçün yaratdığı risklər nədir? Əvvəla birinci risk, heç şübhəsiz ki, sizin də biraz əvvəl ifadə edinizmə, təhlükəsli riskdir, hərbi məqsəddir. Çünki bu aeroport hərbi məqsədli istifadə olunmaya uyğundur və buralara, bu da iki şey deməkdir, konkretləşdirək. Bir, erməni ordusunun bunu hərbi məqsədlərlə, təyyarələrlə, vertolyotlarının istifadəsi üçün buranı açacaq, yəni bu prosesdə. Bu, dolayısıyla Azərbaycanın həm Naxçıvana, həm də geri qalana yönəlik, bugünkü Qarabağdakı ərazi illərinə yönəlik, ta Gəncəyə qədər ki, məsələlərdə bizim üçün böyük milli təhlükəsi məsələsi yaradan hərbi baxımdan bir riskdir. Digər ikinci məqam, bura bölgələr, Ermənistanın bu barışma siyasəti davam etdikcə, bu bölgələr savaş üçün aktual bölgələr olaraq qalır. Bu o demək ki, sabahlarımı Fransadan, Rusiyadan, İrandan və ya başqa ölkələrdən bura hərbi təyyarələr enib Ermənistan ordusu üçün, biraz əvvəl Qabil müəllimin çox doğru qeyd elədiyi Hindistandan hərbi yükləri, artilleriya qurğuları, buraları endirə biləcək yeni bir savaş meydanına çox yaxın bir yerə, zaman savaşda zaman çox önəmlidir, ora endirə biləcək bir hava limanıdır. Bu, hərbi cəhətdən bizim üçün çox ciddi bir riskdir. Nəzərə alaq ki, Ermənistanla biz hal-hazırda müharibə vəziyyətindəyik. Dolayısıyla, müharibə vəziyyətində olduğunuz bir ölkədə, sərhədinizin həmən yaxınlığında, hətta bir kilometr deyil, belə deyil, orada belə bir aeroportun tikilməyi Azərbaycan üçün birinci olaraq hərbi təhlükəsli məsələsi. Birinci. Birinci məqam. Ki, və bu ölkə 30 il Azərbaycan ərazisinin 20%-ini işğal eləmiş bir ölkədən bəhs edirik. Oranı tarmadağın eləmiş, tarman eləmiş işğalcı bir ölkədən bəhs edirik. Dolayısıyla, hərbi cəhətdən bu reaksiyamız çox əsaslandırılmış reaksiyadır. İkincisi, bu məsələ həm də geosiyasi motiv olan bir məsələdir. Ermənistanda çox ciddi bir narahatçılıq var ki, bu coğrafya Zəngəzur koridorun açılmasına paralel olaraq bu coğrafya faktik olaraq Azərbaycanla Türkiyənin siyasi, iqtisadi, mədəni, demografik hegemoniyası altına girəcək. Yəni, bu çox ciddi bir şeydir. Hətta onu zaman-zaman belə bir paralelli yaparmaq olarsa, Almaniyanın Polşa üzərində öz hərbi iqtisadi imkanları ilə təsiri, Çinin Asiya-Pasifik zonasındakı təsir imkanlarına bənzər bir geosiyasi. Ermənistan ora hərbi aeroport açaraq, eyni zamanda oranı beynəlxalq bir arenaya, meydana çevirməyə çalışır. Bu, sadəcə hərbi aeroport bu işin birə tərəfidir. Ora İran səfirliyinin açılması, Rusiya səfirliyinin, konsulluğunun açılması, Rusiya konsulluğunun açılmağa başlaması, Fransız konsulluğunun açılması filan istiqamətdəki şeylər. Ermənistan bu coğrafiyada özünə yönəlik
olası təzikləri və ya bu bölgənin tarix olaraq bu coğrafya, Azərbaycan coğrafiyası, o coğrafiyanın əlindən faktik olaraq çıxmasına qarşı buranın beynəlmiləşdirilməsi siyasətinin bir parçası olaraq buranı açıb. Bu baxımdan burada geosiyasi oyun qurulması Azərbaycanın Naxçıvanla yolu üzərində bu geosiyasi oyunun qurulması buraya bütün aktörlerin, Fransanın, İranın, ABŞ'ın, Rusiyanın girmesi bu bölgede geosiyasi baxımdan çok büyük kırılgan, kövrək, büyük risk faktörü haline gelecek. Eyni zamanda Naxçıvanla Azerbaycan arasında Zengezur koridoruna yönelik devamlı riskle saklayacak bu mesele.